Bismillahirrahmanirrahim. Mübarək Ramazan ayında imsak vaxtı, səhər yeməyə durduqda, sadə dinləndirsək, o başdan vaxtı olunan əməllər vardır. Ona kitablarda səhər vaxtları deyilir. Səhər vaxtları Azərbaycan dilində olan səhər mənasında işlənmir. Azərbaycan dilində səhər vaxtı sübh çağı kimi təbir olunur. Amma kitablarda Ramazan ayında səhər çağı olunan əməllər deyildikdə, yəni sübh namazından qabaq, fəcr doğmamışdan öncə, sübh azanı verilməmişdən qabaq olunan vaxta deyilir. Adətən gecə namazı qılınan vaxta da elə həmin vaxtı deyilir. Baxın, Ramazan ayı xeyirli və bərəkətli rəhmət ayı olduğuna görə bu ayın hər gün oxunan, hər gün deyilən əməlləri vardır. Ramazan ayının hər gecənin əməlləri vardır. O cümlədən də Ramazan ayının səhər imsak vaxtı, sübh namazından qabaq, o boşdan dediyimiz vaxtı da əməllər vardır. İndi sayacağım əməllər səhər çağı, yəni sübh namazından öncə olunan əməllər haqqındadır. Sübh namazına qədər bu əməlləri etmək müstəhəbdir, savabdır və çoxlu mükafatlar bunun üçün söylənmişdir. Birincisi, iftar etmək, üzr istəyirəm, imsak etmək, yəni o başdan yemək. Həmin vaxtı yemək yemək lazımdır. Yenə də sual oluna bilər, həmin vaxtı biz yemək yeyirik, amma sanki Allah Taala həmin vaxtı durub Allahın əmrini yerinə yetirən, Allahın sözünə görə yemək yeyənin özünə də mükafat təyin eləyir. Yəni, o vaxtı kim yemək yeyəcək sübh namazından qabaq? Adətən insanları hamısı sübh namazından sonra hava açıldıqda yemək yeyirlər. Amma oruç tutan, Allahın Ramazan ayında oruç tutun əmrini yerinə yetirən bəndə gecənin qaranlığında sübh namazı olmamış qalxıb çörək yeyir. Kimlərsə deyir, mən çörək yemirəm, o boşdan yemədən, imsak yemədən mən öz orucumu tuturam. Amma bu oruc özü qəbul olsa da, belə oruc tutmaq icazə verilsə də, amma kitablarımızda təkid olunmuşdur ki, səhər çağı, yəni sübh namazından qabaq durun, heç olmasa bir ədəd xurma yeməklə belə olsa bir şey yeyin. Ac qarına oruç tutmayın. Həmin vaxtı, o boşdan vaxtı, imsak vaxtı durub bir şey yemək çox təkid olunmuşdur. Peyğəmbərimizin özü onun haqqında gəlmişdir ki, Peyğəmbər buyurur ki, o boşdan yeməyini, imsak yeməyini tərk etməyin, heç olmasa bir xurma ilə olsa belə. Ona görə çox təkid olunub, oruç tutan bəndə də Allahın əmrini yerinə yetirib, həmin vaxtda yemək yeməzdi ki, İndi madam ki, gecənin bu qaranlığında durub yemək yeyir, Allahın əmrini yerinə yetirir ki, gündüz oruc ola bilsin, Allahın oruc əmrini yerinə yetirsin. Bax, sırf bu əməli Allaha xatir yerinə yetirməyi ona savab gətirir. Ona görə də mübarək Ramazan ayının sübh çağı, imsak vaxtı, o boşdan vaxtı olan müstəhəbbə əməllərindən biri yemək yeməkdir. Heç olmasa durun, bir neçə xurma və bir stakan su içməklə həmin mükafatı əldə edin. 2. Müstəhəbdir, savabdır həmin yemək yedikdə Qədr surəsini oxumaq. Bəli, Qədr surəsini oxumaq həm iftar vaxtı tövsiyə olunmuşdur, həm də səhər o başdan yeməyi vaxtında təkid olunmuşdur. Həmin vaxtı hər kəs iftar vaxtı və o başdan da Qədr surəsini oxuyarsa, bu iki vaxtın arasında ona şəhidlərin savabı yazılar. Nə qədər böyük mükafatdır. Ramazan ayıdır, Allahın rəhmət qapıları açılıb. Allah kiçik bir savaba belənsinə böyük mükafatlar verir. Hər kəs səhər çağı durdu. Allah deyib oruç tutacaqsan, yemək yedi, Qədr surəsini oxudu. Axşam çağı vaxt gəldi, iftar vaxtı yenə də yedi, Qədr surəsini oxudu, sonra yedi əlbəttə. Bu ikisinin arasındakı səhər Qədr surəsini oxuyub, yemək yeyəndə, axşam iftar vaxtı Qədr surəsini oxuyub, buyurur ki, İmam Sadiq əleyhissalam ikisinin arasında gündüz bu əməli yerinə yetirərsə, Qədr surəsini oxuyarsa, Allah ona şəhidlərin əcrini, savabını verər. 3. O başdan vaxtı, imsak vaxtı müstəhəbdir istiğfar etmək, Allahdan bağışlanmaq istəmək. Bildiyiniz kimi gecə namazının vaxtı da odur. 70 dəfə istiğfar vitr namazında unutmayın. Ramazan ayında sübh namazından qabaq yeməyi biraz tez qurtarın. Sübh namazına yaxın oturun, namaz qılın. Allahdan istiğfar, bağışlanmaq diləyin. Bəs biz nə qazanacağıq? Çox şey qazanacağıq. Onlardan biri budur ki, Peyğəmbərimiz buyurur ki, mələklər
o başdan vaxtı, imsak vaxtı durub istiğfar, Allahdan bağışlanmaq istəyənlərin haqqında Allaha istiğfar edirlər. Yəni mələklər deyir, ilahi, Ramazan ayında o başdan vaxtı sübh namazından qabaq durub səndən bağışlanmaq istəyəni bağışla günə. Mələklər bizə həmin vaxtı bu istiğfar əməlimizə görə bizə duaçı olurlar. 4. Dualar vardır. Sübh namazından qabaq, o başdanı yedikdən, imsak etdikdən sonra dualar vardır. Dualar müxtəlif formalarda nəql olunmuşdur. Mən onların qısa başlığını deyirəm. Kim hansını bacarırsa oxumağı fürsəti əldən verməsin. 1 saat qabaq, sübh namazından qabaq durmaqla yarım saat yemək, yarım saat namaz dua ilə məşğul olsun. Birinci dua, səhər çağı oxunan dualardan biri dua-u səhərdir. Səhər duasıdır. Adı da belədir. Dediyimiz kimi səhər, yəni sübh namazından qabaq olan vaxtda deyilir. O duanın özü Allahumma inni əs'aluka min bahaika bi abha. 2 səhifə, təqribən 3 səhifə yaxındır. Bu duanı oxuyun. Çox təkid olunmuşdur ki, İmam Rıza əleyhissalam nəql edir ki, mübarək Ramazan ayında bu duanın oxunuşunu imamlarımız oxuyardılar ki, bu duada Allahın ən böyük adı olan İsmi Əzəm vardır və duanın qəbul olunmasında, duanın sürətlə Allah dərgahında qəbul və müstəcab olmasında bu duanın çox təsiri vardır. Çox böyük duadır. Alimlər bu duaya diqqət ediblər sübh çağında, Ramazan ayında. İkinci dua Əbu Həmzə Sumalinin duasıdır. Çox geniş və mənəvi, insanın əhval-ruhiyyəsini dəyişən duadır. Uzun olmağına baxmayaraq, alimlər buyururlar ki, hər gecə, yəni hər səhər çağı durduğunda imsak vaxtı ondan bölmək olar 1-2 səhifə oxumaq, amma mənasına diqqət etmək, imamın Allahla münacatı insanın doğrudan da mənəvi əhval-ruhiyyəsini dəyişir. Və axırıncısı təsbihlər vardır. Allah'a zikirlər vardır ki, həmin təsbihatın özündə Ramazan ayında imsak o başdan vaxtı oxumaq tövsiyə olunmuşdur. Allah bizi o ibadətlərin savabını qazananlardan qərar versin.